Milli Məclisin Müdafiə Təhlükəsizliyi və Korrupsiya ilə Mübarizə Komitəsinin yaz sessiyası üçün ilk iclas keçirildi. İclasın gündəliyinə 9 məsələ daxil idi ki, həmin məsələlər də əlavə və dəyişikliklərlə bağlıdır. İclasda həmçinin hərbi qulluqçuların statusu haqqında yeni qanun layihəsinin 2023-cü ilin iş planına salınacağı bildirildi. Komitə sədri Ziyafət Əskərov qeyd etdi ki, qanun layihəsi maliyyə tutma amilinə görə ötən sessiyada qəbul olunmayıb. İki dəfə bu barədə Samir müəllimlə, bizim hörmətli Maliyyə Naziri ilə söhbətimiz olub. O da tərəfdardır ki, bu qanun layihəsi qəbul olunsun, amma çox xahiş elədi ki, imkan dairəsində biz araşdıraq, yəni bizim o maliyyə resurslarını. Ondan sonra, çünki bu qanun layihəsində elə müddəalar var ki, onlar söhbət hərbi qulluqçuların statusu haqqında yeni qanun layihəsindən gedir. Biz bunu keçən deməli sessiyada da gündəliyə salmışdıq. Çünki bu qanun qəbul ediləcəksə, əlbəttə yeni qanun olacaq və sözsüz ki, müəyyən maliyyə resursları tələb edir bu qanun. Ona görə də biraz yubanır. İclasın sonunda gündəliyə daxil edilən digər məsələlər səsə çıxarılaraq qəbul edildi.